Evet, salam dostlar. Herkesi Böyük Pullar kanalına hoş gördük. Bugün bir müddət əvvəl başladığımız bu konkursun qalibi bəlli olacaq. Yəni 100 rublun sahibi artıq kimdirsə bilinəcək. Belə, video başlamazdan önce onu demək istəyirəm ki, əgər bu tipli konkurslardan məlumatınız olmasını istəyirsinizsə və çox rahat yolla pul qazanmaq istəyirsinizsə, Böyük Pullar kanalına abunə olun. Abunə olun ki, gələcəkdəki bu tipli konkurslardan xəbəriniz olsun. Digər bir bildirişim ondan ibarətdir ki, əziz dostlar, yeni bir kanalım var. Adı Evolution'dır. Bilənlər bilir. Bilməyənlər isə aşağıda linkini yerləşdirəcəm. Daxil olub, ətraflı baxa bilər. Bu kanalımda mən oyunların tarixi dəyişimləri haqqında videolar çəkirəm. Kiməsə maraqlı olsa, dediyim kimi aşağıda linkini yerləşdirəcəm. Daxil olub, baxa bilər. Belə. Dediğim kimi bugün biz bu 100 rublun sahibini tapacağız. Şərtlərimiz 4 tane şərtimiz var idi. Konkursun 4 tane şərti var idi. Birinci şərti o idi ki Evolution of Street Fighter Games 1987 kimdir bu videonu başdan sona qədər izləsin. Təəssüf ki bəzi dostlarımız like edib kommentar yazıblar, çox sağ olsunlar, amma başdan sona qədər izləməyiblər. Bu kanala abunə olsunlar və like etsinlər və kommentar yazsınlar. Belə. Gəlin həmin qalibimizi seçək, görək bizim belə deyək də qalibimiz kimdir? Bu linki kopyalayaq. Getirək qoyaq bura. Və zaqruzit danını vıraq. Gördüyünüz kimi 24 tane kommentariya var. 24 tane like var. Belə artıq yükləndi hamısı. Belə əzəsə gəlin Vibrasılsın kommentariya vıraq. Təsadüfi bir kommentariya seçsin və həmin insana biz öz belə deyim də 100 rubl mükafatımızı verək. Bunu tıklayaq. Görək kim çıxdı? Samir Abdullayev. Onu Samir'i biz təbrik edirik. Aşağıda belə deyim də mən öz elektron ünvanı yerləşdirəcəm. Yəni həmin ünvanı Samir belə öz e-mail ünvanından mənə Payer adresini göndərsin və yaxud ki yazsın. Mən ona hansı cüzdanlardan istifadə edirsə həmin cüzdanına 100 rublu göndərim. Belə Samir, səni bir daha təbrik edirik. Gələcəkdə belə deyim də bu tipli əgər videolardan siz də xəbər tutmaq istəyirsinizsə, konkursda da iştirak eləmək istəyirsinizsə, mütləq bu Böyük Pullar kanalına abunə olun. Nəsə də sualınız olsa əziz dostlar, kommentariyada yazın. Nəsə maraqlı bir proyektlər bilirsinizsə, həmin proyektləri aşağıda qeyd edin. Yoxlayaram. Əgər məsləhətli proyekt olsa, təbii ki sizin referral linkinizdən qeydiyyatdan keçməklə həmin proyekti də öz kanalımda tanıdaram. Belə, video baxdığınız üçün bir daha təşəkkür edirəm. Samir də təbrik edirik. Belə, sağ olun.